kamerandan bizə çəkir. Yaxşı, qoy çəksin. Yaxşı, qoy çəksin. Yaxşı. Heç bir qanunsuz şey yoxdur. Qardaş, qanun niyə mənim maşınımı haçarı götürmüsən? Sən ona görə ki, maşın sürüb götürmüsən. Getmək istədim mən. Subut eləyə bilərsən? Bəli. Yaxşı, eləyərsən. Sən nə kimi çağırdı ki? Kim? Özü maşın qabağında durub. Yox, dedi, yox, sizə elə demədim. Niyə elə? Elə bir şey olur qardaş. Ha? Mən sürüb getmək istədiyim. Sürüb getmək istədiyim. Getmək istədim, mən sənə deyirəm ki, sən maşın düşmədiyinə görə mən səni maşından kənarlaşdırmayacağam, özüm sürmərəm. Qanun mənə deyir. Sən sənə avtomaşın sənə sürdüyünə görə qanun tərəf mən əməl etməyə görə qanun deyir ki, avtomaşına səni kənarlaşdırım, ondan sonra sən mindirim patmaşına aparım. Aydın deyir. Qanun deyir ki, bahalıda kənarlaşdırırsan. Oldu. Bəli. Hə, bu deyir xilə tərəfdir. Salam əleykum qardaş. Salam əleykum. Salam əleykum. Padardan. Bizim bu kadar. Bəli. Üçün tabisiz yox. Niyə tabiçi? Saxla deyib saxlamışam. Radara düşüb sənəd vermir. Sənəddən təqdim yox, heç şey, həm də şey, yox, elə deyir, qardaş. Saxladılar məni. Bir dəqiqə. Qulaq as. Gəl düz danışaq. Bizə şey etməsən, ki. Qardaş, bir dəqiqə xahiş edirəm, icazə verin, öz sözümü deyim. Buyur. Bəli. Bu yol pasportu xidmət tərəfindən saxlanıldım burada. Yaxınlaşdı, özünü təqdim elədi, qardaş. Deyir, sənədləri zəhmət olmasa. İlk öncə mən... Hələ pozdu izah elədim. Gəlsən sənə göstər, təqdim eləmir. Sən bıraxaz, mən sənə izah elədim də ki, sənə deyirəm ki, sən bizə icazə verirsən, mən sözümü deyim. Sən icazə verir, sən dedim də, sənə dedim ki, qəssən vermədiyini bizə şöbə etməsin. Başım düşdəm, tu əyləşdim. Bir dəqiqə, gəlirəm. Deməli, sən qanunu tərəmdə etmədiyini bizə şöbə etməsin. Bir dəqiqə gözlə. Gözü sözümü deyim. Sən sənəsiz şeylərində qanun mənə sənə göstərəm də, deyir ki, sən Sizə sözümü deyim. İcazə verirsən, sizə sözümü deyim. Vermirsən sənəd. İcazə verirsən, sözümü deyim. De, buyur. Mən qardaşa dedim ki, sənədim mənim üstümdə yoxdur, evdədir. Şəxsiyyət vəsiqəmi istədim, tələb verir. 3 saat mənim ixtiyarım var ki, burada gözləyim, sənəddən zəng eləyim, gətirsinlər. Düzdür? Arabası da oradadır, qəssən tələb eləmir, yalan deyir, üstündə sənədlər. Yaxşı, qardaş. Mən sənə deyirəm ki, sənədlər yoxdur, icazə yoxdur, ələ. Şəxsiyyət vəsiqəsi. Yoxdur, qardaş, şəxsiyyət vəsiqəsidir o. Şəxsiyyət vəsiqəsi. Başqa şey. Bilirəm, buyur, bax, mən bunu sizə verirəm, buyur. Yox, amma icazə yoxdur, yəni. Kim deyir o sən? Qardaş, o... Yaxşı, sürücülü vəsiqanı. Buradadır. Təqdim edir, nə var ki orada? Qardaş, mən maşınımın sənədləri evdədir. Sürücülü vəsiqanı hələ sən təqdim edir, biz vuracaq orada, kompüterdə görəyik. Yox, lazım deyil, mən sürücülü vəsiqəmi sizə verə bilirəm. Allah, verəm, Allah. Bəs sən mən həmin şeylə deyim, deyirəm, sən bayaqdan bizə təqdim etmədin. Qardaş, biraz mənə kobud rəftar elədiniz. Başa düşdünüz? Biraz kobud rəftar elədiniz. Dəqiq zəhmət olmaz. Azərbaycanın yox, ay, sağ ol. Qardaş, mən maşınımı tərk eləmək istəmirəm. Başqa yerdən gəlməmsən ki? Yox, başqa yerdən deyirəm, mən maşınımı tərk eləmək istəmirəm. Bu mənim mülküm alınır. Sən sənədin olmadıqda qardaş, bax, mən gəlirəm o oğlana görə gəlirəm, o mənə deyir ki, zəhmət olmasa, belə bir insan kimidir, xatır nəzr olsun. Bəs mən sənə deyirəm. Yox, mən elə demədiniz siz. Elə demədiniz mənə. Mən sənə elə deyirəm, mən sənə deyirəm ki, sənədi maşın idarə edəcəm. Açalım, sənədi təqdimini sorasın. Vermişəm, sənə tek pasport. Vermişəm, tek pasport. Zəng eləyəcəm, gətirəcəklər. Deyirəm, tek pasportu da ver. Qardaş, üstümdə yoxdur. Sənin mən ona görə yox. Sən inanırsan mənim üstümdə yoxdur. Niyə pravobiyada təqdim eləmirsən? Qardaş, mən sizə sənəd tələb edirəm. Niyə bilmirsən? Nə sənədi? Deyirəm ki, çıxacaqsınız. Sən mən göstərməlidir. Ona görə mən üstümdə 5 nişanı var. 5 Niyə, qardaş? 5 nişanı varsa mən sənə bilirəm. Sənə nüş vermirlər. Başa düşürəm. Mənə deyirəm ki, gətir onu mənim nizamnamədə göstər. Bir vətəndaşam, elə bir ki, qanunu bilmirəm mən. Sənə göstərim. Mən təqdim eləməsən yox. Sənə göstərimdə bir izah baxırsan mən tərəf. Baxırsan mən tərəf. Sənə deyim göstərirəm. Sənə durağı göstərirəm. Sən güc tətbiq edirsən, paçalar çıxırsan, birin qabağa qoyursan, elə bir ixtiyar yoxdur. Getmək istədim, hə? Xahiş edirəm, gedəmizdən şöbəyə. Elə deyir, düz olar. Dedim, xahiş edirəm, şöbəyə gedirik. Qardaş, mən siz... Dedim, xahiş edirəm, şöbəyə gedirik. Mən xahiş edirəm. Bəli. Əmək tətbiq edirəm. Mən əmrlər, tərəmə əmrlərimizə güc tətbiq edirəm. Əyləş oradan. Aydındır. Mən maşın, bir dəqiqə gözlə. Sən maşın. Qardaş, bir dəqiqə maşın. Otur bugün. Qoy olay geçsin də qardaş. Ha, qoy olay geçsin. Vasif. Bəli. Elə biləcəksən ki, sən aşırı oğlansan. Yox, elə düzdür. Rəiskə düz danışaq da. Niyə axı kobud rəftar eləmək lazımdır? Sən hamısı o hərəkətlərə görə kobud rəhmət. Sən deyilir, tələb olunur. Sürücü kimi, sürücü kimi.
Sürücü kimi sən saxlanırsan, vəzifə borcundur. 4 sənəddən 4-ünü də təqdim eləmək. Qardaş, mən ola bilər ki, insan yadından çıxardıb evdə də qala bilər, düzdür? İraq olsun, sənin başı kəsən var. Yox, mənim başıma heç kim əlbəttə Sənin kəsə də evdə bilmir. qalmayıb. Lap yaxşı. Gəlsən rayon polis şöbəsinə. Niyə? Mən burada dayanmışam. Sən yeyirəm gətirirlər. Xeyr, orada dayanma. Yenə gətir. Yanırsan, yenə gətirəcəklər. Yenə sən buraxacaqlar, çıxıb gedəcəksən. Bilmirəm. Qardaş, onu mən yaxşı bilirəm. Mən bura Yaxşı, sən Amerikadan gəlirsən. Amerikadan qalıb gəlməmişəm. Gəl, bu niyə Azərbaycanda axı belə vətəndaşlardan istifadə edirlər? Niyə axı bu vəzifəli şəxslər niyə vətəndaşlardan istifadə edirlər? Axı nizamnamədə göstərilməyib axı. Bu təyin olunmayan posta yol pasportları xidməti tərəfindən hər hansısa bir sürücü saxlanılsa. Həm oğlum, adın nədir? Vasif. Bəli. Siyahətdə başqa söz deyil. Yox, deyən yoxdur. Məni bura aparırsa, mən pol ixtiyarım çatır ki, mən ərizə yazım. Mən güc tətbiq olunduğuna görə, vəzifəsindən sui-istifadə olunduğuna görə. Düzdür? Xamsa müəllim tanıyırsan? Xamsam xeyr, tanımıram mən. Xamsam mən tanımıram. Hansı padar, çox padar? Yox, yox, İstans padarı. Azqablan padarı. Bəli. Qardaş, tanımıram bu arada. Sabit müəllim qonlarından durursan? Yox, xeyr. Orada qonlar. Rasim müəllim çox qonlar. Yox, Rasim müəllim Orxan gəlir. belə də nəm. Yox, padanın çox sıx olmaqla bedir. Bilirəm ha. Sən qanun tələb elə, o qanun tələb elə. Yox, durub gəlin mənə haçarımı götürür, o postu qoyur onun qabağına ki, görə mən qaçacam. Mənə əvvələn niyə qaçıram? Mən içkili deyirəm. Ay var. Bəli. Sənə o zaman protokol yazılar. Protokoldan əlbəttə mən protokol başqa heç nə. Qanun var, məsəl ki, İran. Xeyr, həmin protokoldan lazım gəlirsə mən də öz şikayətimi aşağısında yaza bilərəm ki, Vətəndaş kimi qazaq. bəli. Qulaq as, mən qardaşım. Buyur. Sənin vətəndaş kimi Aha. onun qanuni tələblərinə riayət etmək bu vəzifə borcudur. Qulaq as. Ondan sonra hüquqların var sənin. Ağaç sağ ol. Ondan sonra hüququn. İndi qulaq as. Nədir ki? Bir Azərbaycan Respublikasının vətəndaşının borcu, dövlətə olan borcu nədir? Onun qanununa riayət etmək. Yox. Mən deyim də sizə. Əvvəla ilk öncə hərbi xidmətdə qulluq eləmək. Qulaq as, yox deyən, axıra qədər qulaq as, xahiş edirəm. Əvvəla ilk öncə hərbi xidmətdə qulluq eləmək. Seçkilərdə iştirak eləmək. Ölkə daxili nizamını pozmamaq. Və ölkə daxili nizam intizamını pozmamaq. Mən axı məni saxlayıb inspektor saxlayıb məni. Sənət tələb eləyib məndən. Mən də ondan tələb eləmişəm ki, xahiş edirəm, çıxardın özünüzü təqdim edin, görün kimsiniz. Çıxardın vəsiqə özünüzü təqdim edin. Sizə vəsiqə verilməlidir. Qardaşım sən adımın gəlməsin. Yox. Qobutduğun birincisi səndə oldu. Niyə? Mən qanunla demir mən, hə? Mən də qanunlu deyirəm, də, hə? Sən nə sürmürsən? Mən o imkanım çatmır. Bu döş nişandan səndə nə yoxdur? Ona görə ki, o mənim vəzifəm. O səlahiyyəti var ki, o səndə. Mən başa düşürəm, amma təqdim eləməlidir də. Gəlin düz danışaq da, hər gün televizorda baxırıq, düzdür? Neçə yolda, neçə adam döyülür yolda? 26. 26, o Rövşən sən tanımırsan, Rövşən 10 ildir burada Azqabılda qalır. Vallahi mən düzün deyim hə, belə başqa cür çıxmasına. Mən nə dövlət işçilərini adam tanıyıram. Qulaq as, nə də mən elə bir adam deyirəm ki, duram kiməsə nəsə yaltaqlıq eləyəm. Bu həyata kişi kimi gəlmişəm, kişi kimi də öləcəm. Mən o dediğim bilirəm, mən gördün də düz. Gördüm ha. Hər mən sən saxlayanda sən mən dedim vəsiqə təqdim elə. Yox, mən indi onu bir-birimizi tanıyırıq. Tanışdıq başqa şey. İstəyir laf belə qardaşım da olsun ha. Yenə mənim ixtiyarım çatır ki, onu mən sizdən tələb eləyim. Qanunda ha. Necə olur? Dövlət məmurları yaxşı, vətəndaşlara qarşı qanun tələb eləyir. Niyə axı vətəndaşlar tələb eləmir? Tələb eləyəndə kobudluğa yol verilir. Sən elə düz o tələb. Mən düzgün tələb deyəndə qardaş, nizamnamənin göstəriləni deyirəm də. Xeyr. Orta təhsilliyəm, 9-cu sinifdə tamam bitirmişəm. Prosta mən Rusiyada yaşamışam ha kişi, Rusiyada. Mən gəlmə adamım Rusiya kimi yerdə. Yol pasportu xidməti mən orada nəqliyyat idarə edəndə mən hüquqlarımı riayət edirəm, amma mən öz ölkəmdə bura xidmət eləmişəm. Bura heç bir cinayəti törətməmişəm mən bu ölkə daxilində. İstəyir başqa ölkədə. Həmişə də ölkə və öz vətənimi yaxşı bir vətənpərvər oğlan kimi təqdim eləmişəm. Amma mən öz ölkəmdə mənim hüquqlarım tapdalanır. Niyə axı belə olmalıdır? Belə deyir də. Rasim, niyə bu deyirsən, Rusiyada olur? Rusiyanın qayda qanunlarına əməl edirsən, Eləyirəm, bəli. öz dövlətimizin Allah haqqında da mən qanuna gedirdim. Mənim prinsipim bilirsiniz necədir? Mən ümumiyyətlə belə başqa cür çıxmasın. Yol pasportu xidməti mənə hər nə vaxt saxlasa, bugünkü günə qədər mənim pravam Azərbaycan daxilində bir dənə pasportu xidmətinin əlinə dəyməyib. Çünki yolacaq qanunu pozmuram.
Nəyə görə? Patrul yox, yol patrul xidməti. Yol patrul xidmətinin yol hərəkət qayda qanunu pozmuram. Ona görə ki, prinsipim mən bilirsiniz nədir? Mən o niyə görə mənə cərimə yazılmalıdır? Yəni sürətdə qayda pozmamalısan. Sürət həddini qardaş pozmamışam Allah haqqı. Yaşayış məntəqəsindən çıxmışam, gətirsin sübut eləsin, deyim yaxşı. Yaşayış məntəqəsindən çıxmışam, sürəti qaldırmışam.